Ölkə ərazisində hökm sürən qeyri-sabit hava şəraiti bir sıra yerlərdə fəsadlara səbəb olub. Bir sıra rayonlara düşən leysan və dolu nəticəsində həyətyanı sahələrə və fərdi yaşayış evlərinə su dolub. Hektarlarla fındıq bağları və taxıl sahələrini su basıb. Ötən gecə Oğuz, Qax, Zaqatala və Balakənə dolu düşüb, qar leysan yağıb. Qaxın Sarıbaş kəndini isə qar yağıb. Bir neçə kəndə düşən güclü dolu təsərrüfatlara ciddi ziyan vurub. Daha çox yağıntı Qaxda qeydə alınıb. Rayonun Tasmalı, Lələpaşa, Əlibəyli, Turaclı, Ləkit və Zəyəm kəndlərinə dolu düşüb. Təsərrüfatlara əkin sahələrinə ciddi ziyan dəyib. Kəndlərə yağan leysan səbəbindən Tasmalı kəndində bəzi evlərin həyətyanı sahələrinə sel suları dolub. Bütün selin suyun içində batmışıq, tustaq kimi evdə qalmışam, hər yerim suyun içində batır, tox cücəm suyun içində qırılıb, batıb gedib, 5 gündür, 6 gündür bu vəziyyətdə suyun içindəyim, 2 yerdən çay kimi gəlir. Öhdəsindən gəlmək olmur, qapıdan axıdıram. Məhlə bacam bütün suyun içindədir, deyirik dərəmətim, hal-hazırda ferman, mal. Qara gücü su altına düşürücü də hal-hazırda vəziyyətimiz çox pisdir. Dolu düşdü bizə, ziyanlıq veribdi. Hamısı bizim məhsulumuz məhv olubdu. Buğdadır, arpadır, hamısı məhv olubdu. Üzümdür. Saat 4-də başlayıb 5-ə kimi yağdı. Dolu düşən ərazilərdə tütün, üzüm, fındıq, qarğıdalı və taxıl sahələrinə də ciddi ziyan dəyib. Aidiyyatı qurumlar tərəfindən fəsadların aradan qaldırılması istiqamətində tədbirlər görülür. Təxminən 20 hektara yaxın tütün sahəsini hal-hazırda su altındadır. Bundan əlavə ərazimizdə 180 hektar qarğıdalı sahəsi vardır ki, bunun da təxminən 50 hektarı hal-hazırda sel suları altındadır. Balakən rayonunun Katex, Zaqatala şəhəri və Zaqatala rayonunun Əlabat kəndi ərazisinə də dolu düşüb. Hazırda dəymiş ziyanın aradan qaldırılması istiqamətində müvafiq qurumlar tərəfindən işlər aparılır. Hacı Ömər İsayev, Sənan Bəhrəmli, İlkin Mirzəyev, ATV Xəbər.